Avstraliyada son sutka ərzində daha 9 nəfər koronavirusdan dünyasını dəyişib. Qalan News.com saytı xəbər verir ki, bunu Cənubi Wales əyalətin Səhiyyə Nazirliyi yayıb. Məlumata görə, Avstraliyada 95 yaşında olan qadın müalicə olunduğu xəstəxanada koronavirusdan dünyasını dəyişib. Qeyd edək ki, Avstraliyada indiyədək infeksiyadan 20 nəfər ölüb, 4800 nəfər isə pandemiyaya yoluxub.